fevralın 7-sində keçirilmiş növbədən kənar prezident seçkilərində qalib gələn İlham Əliyevin and içmə mərasimi başlayıb. Tədbir Milli Məclisdə keçirilir. Mərasimdə Azərbaycanın dövlət rəsmiləri, Milli Məclisin deputatları iştirak edirlər. And içmə mətni belədir: "Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini həyata keçirərkən Azərbaycan Respublikasının konstitusiyasına əməl edəcəyəmə, dövlətin müstəqilliyini və ərazi bütövlüyünü qoruyacağamə, xalqa ləyaqətlə xidmət edəcəyəmə and içirəm." And içdiyi gündən Azərbaycan Respublikası Qastım prezidenti öz səlahiyyətlərinin icrasına başlamış sayılır. Qeyd edək ki, İlham Əliyev 92.12% səs ilə prezident seçkilərində qalib gəlib.